Bugünə qədər 2000-dən çox Azərbaycanlı Ukraynanı tərk edib. Bunu İctimai TV-nin efirində Azərbaycan Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Leyla Abdullayeva bildirib. Vətəndaşlarımızın təxliyəsi üçün dövlət başçısının tapşırığı ilə bilavasitə charter reysləri təşkil olunub. Bugün artıq 3-cü charter reysi həyata keçiriləcək. İlk 2 charter reysi fevralın 28-i baş tutub. İlk reys 168, növbəti reyslə isə 174 vətəndaşımız təxliyə edilib. Bugün isə növbəti 168 nəfərin vətənə dönüşü gözlənilir. Bugünkü charter reysində xüsusilə qadınlar, uşaqlar, həssas qrup adlandırdığımız şəxslər üstünlük təşkil edir, deyə Leyla Abdullayeva qeyd edib. Leyla Abdullayeva vurğulayıb ki, ciddi təhlükə ilə üzləşmiş Azərbaycan vətəndaşları Ukrayna ərazisini Moldova, Polşa, Slovakiya, Macaristan və Rumuniya istiqamətlərində tərk edə bilərlər. Rusiya ordusu bir gün əvvəl girdiyi Xersonda dəniz limanını və dəmir yol vağzalını ələ keçirib. Dünən gecə şəhərdə nisbi sakitlik olub. Ancaq tək-tək atışma səsləri eşidilir. Bu barədə Xerson şəhərinin meri Igor Kolxayev bildirib. Məlumata görə şəhərdə Ukrayna təhlükəsizlik xidmətinin binası atəşə tutulub. Bundan sonra orada yanğın başlayıb. Kolxayev həmçinin Ukrayna prezidentindən şəhər ərazisində yüzlərlə meyti toplamaq üçün yaşıl dəhliz təşkil etməyə xahiş edib. Həm də bildirib ki, Xersona yemək gətirmək lazımdır. Çünki anbarlar şəhərdən kənarda yerləşir. Bundan başqa Kolxayev Azadlıq Radiosuna verdiyi açıqlamada qeyd edib ki, həm hərbiçilər, həm də mülki əhali arasında ölən və yaralananlar var. Rusiya məktəblərə, hündür mərtəbəli binalara atəş açır. Şəhərdə çoxlu partlayış səsləri eşidilir. Hazırda Ukraynanın Avropa İttifaqına daxil olması üçün göstərilən səyləri həqiqətən yüksək qiymətləndirdik. Bu həm də Avropa İttifaqı üzvləri üçün yaxşı bir inkişafdır. Avropa İttifaqı üzvlərinə deyirəm ki, görəsən Türkiyə niyə Avropa İttifaqına qəbul etməkdən narahat olursunuz, tərəddüd edirsiniz və ya almırsınız? Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Türkiyə lideri Avropa İttifaqı üzvü ölkələrə səslənib. Hazırda Ukrayna ilə bağlı göstərdiyiniz həssaslığı lütfən Türkiyə üçün də göstərin. Yoxsa Türkiyəyə də kimsə hücum edəndən sonra bu barədə düşünəcəksiniz. Qeyd edək ki, Avropa Parlamenti Avropa İttifaqına üzv dövlətlərlə Ukraynaya üzvlüyə namizəd statusunun verilməsi üzərində işləməyi tövsiyə edən qətnamə təsdiqləyib. Rusiya mərkəzi banklarının maliyyə əməliyyatlarında iştirakının qarşısını almaq, onların maliyyə sistemini məhv etmək üçün sanksiyalar tətbiq etməyə davam edəcək. Biz Rusiyanın texnologiyaya, iqtisadi gücə çıxışını kəsməyə çalışırıq ki, onların silahlı qüvvələri də bir o qədər zəif olsun. Bunu Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Konqresdəki çıxışında bildirib. Biden qeyd edib ki, Amerika Ədliyyə Nazirliyi tərəfindən Rus oliqarxları yaxtaları, dəbdəbəli mənzillərini, əmlakları da müsadirə olunacaq. O, ABŞ-ın hava məkanını Rusiya təyyarələri üçün bağlanacağını da bildirib. Bugün mən elan edirəm ki, biz tərəfdaşlarımızla qüvvələrimizi birləşdirəcəyik və Rusiya hava məkanından tamamilə təcrid olunacaq. O, sivil dünyanın bütün faydalarından təcrid olunacaq. Biz Rusiyanı incidirik və Ukrayna xalqını dəstəkləyirik. Putin indi həmişəkindən daha çox dünyadan təcrid olunur. Müttəfiqlərimizlə birlikdə hazırda güclü iqtisadi sanksiyalar tətbiq edirik. Biden qeyd edir. Ukrayna prezidenti Volodymyr Zelenski hesab edir ki, Şimali Atlantika müqaviləsi təşkilatına üzv olan ölkələr Ukraynanın üzvlüyünü qəbul etməyə hazır deyillərsə, Ukrayna üçün hüquqi təhlükəsizlik təminatları hazırlamalıdırlar. Zelenski bunu CNN-ə müsahibəsində deyib. Prezident beynəlxalq ictimaiyyəti Ukraynaya dəstək üçün daha çox iş görməyə, o cümlədən Ukrayna ərazisi üzərində uçuşa qadağan zonanın tətbiqinə çağırıb. Biz NATO ölkələrini müharibəyə çəkməkdən danışmırıq. Həqiqət budur ki, hamı uzun müddətdir müharibəyə cəlb olunub və açıq-aydın Ukrayna deyil, həm də Rusiyada geniş miqyaslı müharibə gedir, Zelenski bildirib. Ukrayna lideri qeyd edib ki, ABŞ prezidenti Joe Biden ona belə bir tədbirin tətbiqinin vaxtı olmadığını deyib. Rusiya Ukraynanın NATO-da olmasını istəmədiyinə görə onlar Ukrayna üçün ümumi təhlükəsizlik təminatları hazırlamalıdırlar. Gələn həftə Beynəlxalq Valyuta Fondu Ukraynanın 1,4 milyard dollar məbləğində fövqəladə maliyyələşdirilməsi ilə bağlı qərar qəbul etməyi planlaşdırır. Bu barədə Beynəlxalq Valyuta Fondunun icraçı direktoru Kristalina Georgieva və Dünya Bankı qrupunun prezidenti David Malpassin birgə bəyanatında deyilir. Bundan əlavə Dünya Bankı yaxın aylarda Ukraynaya 3 milyard dollarlıq yardım paketi hazırlayıb. Ən az 350 milyon dollarlıq sürətli büdcə dəstəyi əməliyyatından başlayaraq önümüzdəki aylarda 3 milyard dollarlıq dəstək paketi hazırlayır. Bu səhiyyə və təhsili əhatə edəcək. Bu paket bir neçə inkişaf tərəfdaşından maliyyənin səfərbər edilməsini əhatə edəcək. Bəyanatda bildirilir.